Haber verdiğimiz kimi prodüser Tarık Əliyevin aparıcısı olduğu her şey daxil verilişi bağlanıb. Biqaz haber verir ki, yayılan haber öz təsdiqini tapıb. Elə ki, bununla bağlı Tarık Əliyev sosial şəbəkə hesabında paylaşım edib. O bildirib ki, verilişin başqa formatda davam edəcəyi ilə bağlı təlimat verilib. Qeyd edək ki, dünənki program zamanı sənətçilər bir-birinə qarşı qeyri-etik ifadələr səsləndirib. Televiziyaya uyğun olmayan söhbətlər aparılıb. Bu səbəbdən hətta efir yarımçılıq dayandırılıb.